Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Heç kimi qorxutmaq və vəziyyəti dramatikləşdirmək niyyətində deyiləm. Müşahidələrim və qarşılaşdığım hadisələr göstərir ki, virusun hazırki forması sürətlə yayılır və ölümü də cavanlaşdırır. Yeni Sabah xəbər verir ki, bunu iqtisadçı ekspert Qubad İbadoğlu deyib. O bildirib ki, bu günlərdə qohumları və tanışları arasında xəstəxanada yatanlar həyatını itirənlər olub. Mən nəinki tanıdıqlarımın, həm də xalqımın başından bir tükdə əskik olmasını arzulamaram. Amma yerin gerçəkliyi nəzərə alaq, yenə də əlini yeliyib. Bu şeydir deyənlərə fikir verməyək. Əvvəla qapalı yerlərdə maskasız olmayaq, növbələrdə məsafə saxlayaq. İkincisi, görüşləri, qonaq getmələri, evdə tədbirləri təxirə salaq. Üçüncüsü, xəstəliyimizi gizlətməyik, özünü təcridə keçək, xəstə olanda çölə çıxıb, ictimai yerlərdə gəzməyəcək.